Koronavirus infeksiyasının Azərbaycanda yayılmasının qarşısını almaq üçün artıq bir aydan çoxdur ki, ölkədə tədris prosesi, dərslər dayandırılıb. Bu müddət ərzində şagirdlərin dərslərindən geri qalmasını önləmək üçün Təhsil Nazirliyi tərəfindən teledərs layihəsi həyata keçirilir. Müsavat.com-un reportyor qrupu olaraq hazırda biz teledərs layihəsinin həyata keçirildiyi 6 salı məktəbin qarşısındayıq. Burada teledərs layihəsinin necə ərsəyə gətirilməsini sizə əyanı göstərməyə çalışacağıq. İçəri daxil olan zaman hər kəsə koronavirusdan qorunmaq üçün müvafiq qaydalara uyğun olaraq tibbi maska, əlcək, baxıl verilir. İçəri keçənlərin temperaturu yoxlanılır. Əllərinə dezinfeksiya edici məhlul vurulur. Məlumat üçün deyim ki, biz Töylütəv 6 nömrəli məktəbin ən azı 2 mərtəbəsində bizim heyət işləyir. Yəni, təxminən müəllimlərlə bir yerdə burada hər gün sosial məsafəni qorumaq şərtilə, o pandemiya dövrünün xarakter cəhətlərini, yəni burada ünsiyyətlə bağlı, gigiyenlə bağlı bu qaydaları qorumaq şərtilə aşağı-yuxarı gün ərzində 100 nəfərin iştirak etdiyi bir mandadır. Biz Təhsil Nazirliyi olaraq artıq martın 9-undan başlayaraq bu prosesə start vermişik və demək olar ki, artıq bir 2 ay yaxınlaşır və yaxşı hal bundan ibarətdir ki, deməli, pandemiya ilə bağlı tədrisdə fasilənin yaranması bizim bu prosesdə uzun müddətli dayanmamıza səbəb olmadı. Təhsil Nazirliyi rəhbərliyi elə ilk gündən başlayaraq bu pandemiya ilə bağlı təhsildə yaranan fasiləni necə dəf etmək olar, necə ayrı-ayrı yollar, ayrı-ayrı vasitələr tapmaq olar sualı ilə qarşılaşanda burada onlayn təhsil formatı, eyni zamanda teledərs formatı müzakirə olunurdu. Əl çatımlıq baxımından, əhatə baxımından və bu insanların daha geniş spektrdə qoşulması baxımından teledərs formatı öncəlik təşkil elədi və ona görə də martın 11-dən başlayaraq biz teledərslərin yayımına başladıq və gün ərzində 5 saat, ayrı-ayrı vaxtlarda 6 saat və bəzən daha da çox biz həftənin 5 günü bütün sinifləri və bütün fənləri əhatə edən teledərslərin yayımını edirik və 2 dildə, Azərbaycan və Rus dillərində. Müəllimlərimiz konveyer kimi gəlirlər, müxtəlif fən müəllimləri, fən mütəxəssisləri, onları ayrı-ayrı təlimatlandıran xüsusi ekip fəaliyyət göstərir burada. Təhsil İnstitutunun kollektivi, eyni zamanda Təhsil İşlərin Peşəkar İnkişafı Mərkəzinin kollektivi və Təhsil Nazirliyinin müvafiq şöbəsinin rəhbərliyi buradadır. Biz bir komanda rejimində işləyirik. Qərargahımız bu otaqdır. Bu otaqda bizim heyət, əsasən burada əməliyyat prosesi burada həyata keçirilir. Bura bizim teledərslərin beyin mərkəzi adlandıra bilərik. Çünki burada həm siz çəkə bilərsiniz. Gördüyünüz kimi dərslərin yəni tematik olaraq cədvəlləri və bu cədvəl, bu lövhə gün ərzində ən azı 10 dəfə silinir və yenidən yazılır və ona görə də bu bizim yekun cədvəlimizdir. Nəzakət xanım, bu bir Azərbaycanda yenilikdir bu layihə. Təbii ki, müəllimlər və müəllimələr üçün də bu bir yenilikdir. Bəs müəllimlərin bu prosesə hazırlığı necə gedir? İlk günlər çox əziyyət çəkirdik. Kimləri dəvət eləmək lazımdır, hansı hazır, bu işə hazır olan müəllimlər var, bunu hələ müəyyən eləyə bilməmişdik. Amma çox tez topladıq bütün məlumatları və bir həftə ərzində məktəblərdən, sözsüz ki, Bakı şəhərində yerləşən məktəblərdən müəllimləri, yaxşı müəllimləri və indiyə qədər tanınmış, müəyyən qədər video roliklər çəkmiş, video dərsləri olan müəllimləri dəvət elədik və onlarla söhbətlərə başladıq, sınaq çəkilişlər elədik və onları müzakirə edə-edə müəyyən müəllimləri artıq birbaşa çəkilişə yönləndirdik. Bundan sonra isə iki istiqamətdə gedirdi. Birinci istiqaməti o idi ki, biz çəkilişlər aparırdıq, hansı ki hazır müəllimlər, metodik cəhətdən hazırlanmış müəllimlər çəkilişə gedirdilər. İkinci isə bu məktəbin elə ikinci mərtəbəsində isə müəllimlərin seçimi gedirdi. Və biz o hissə-hissə gələn müəllimləri saat-saat onlara müəyyən tapşırıqlar verirdik. Həmin müəllimlər hazırlaşırdılar bir saat, saat yarım ərzində və öz çıxışlarını edirdilər kamera qarşısında və biz baxırdıq, qeydlərimizi bildirirdik. Seçimlər müəllimləri seçmişsiniz.
Bəli, bəli. İkinci tura keçən müəllimləri demək bir dəfə hər gün bir də dəvət edirdik və onlarla demək həmin seçim prosesini davam etdirirdik. Yenə də nitqləri, sonra danışılan məsələnin məzmunu ilə bağlı, sonra hazırladıkları suallarla bağlı. Çünki bunlar hamısı bir növ şagirdə yönəlikdir deyə, xüsusən də ibtidai təhsillə bağlı çox ehtiyatlı olmaq lazımdır. Bilirsiniz, hər şey dərsliyin üzərində qurulsunmu, yoxsa dərslikdən kənar müəyyən mətnlərdən istifadə etmək olarmı? Suallar yalnız deyək ki, dərslikdə verilən suallar olmalıdır. Yəni bununla bağlı çox böyük müzakirələr gedirdi işin əvvəlində. Və yavaş-yavaş biz ardınca 2 həftə, 3 həftə ərzində bütün bu prosesi yoluna qoyduq, istiqamətimizi bildik və seçim prosesi bir qədər səngidi. Ona görə ki, artıq seçilmiş adamlar vardı. Karantin başlayandan sonra, yəni rəsmi icazə ilə karantin dövrü başlayandan sonra artıq bu seçim məsələsi biraz məhdudlaşdı. Çünki biz artıq məcbur olduq ki, indiyə qədər seçilmiş, siyahıda baza kimi topladığımız təxminən 200 nəfərə qədər müəllim var, hansı ki, onlar bizim bazada yerləşdirmişik ki, onların adlarını istənilən anda onlardan istifadə edə bilək müxtəlif fənlər üzrə. Çünki burada həm Rus, həm Azərbaycan bölməsi var. Yəni, hər gün müəllimlər dəyişir də sizdə? Hər gün dəyişir, belədir ki, müəyyən müəllimlər var ki, onlar işin başlanğıcından bugünə qədər onu, belədir ki, əzmindən davam etdirirlər. Amma deyək ki, işin yarısında müəyyən səbəblərdən ola bilər, kimsə özünü biraz pis hiss eləyə bilər, hansısa xəstəlik səbəbindən, qripə yoluxa bilər və s. Yəni, belə səbəblərdən olanda və yaxud da kiminsə icazə məsələsində problem ola bilər, ona görə də müəyyən müddətlərdə sözü ki, dəyişiklər olubdur. Ümumiyyətlə çalışırıq ki, müxtəlif sayda müəllimlərimiz gəlsinlər, iştirak eləsinlər və aydın məsələdir ki, burada müəllimlərin istər belə deyək, təcrübəsinə, istər onların yaşlarına maksimum diqqət edilir ki, müəyyən hal-hazırda ki olan vəziyyətdə onlar uyğun gəlmiş olsunlar. İbtidai sinifdən ta 11-ci sinifə qədər bütün fənlər üzrə dərslər çəkilir və o dərslərin çəkilişində bütün mövzuların proqramın əhatə olmasına maksimum diqqət edilir. Hər gün eyni saatda bir neçə çəkilişlər olur, yoxsa necə? Bəli, hal-hazırda təxminən 6-7 müxtəlif otaqda çəkilişlər davam edir. Eyni paralel olaraq çəkilişlər davam etdikdən sonra həmin videoların montajı prosesi davam edir və ayrıca da bu video dərslərin, montaj olmuş dərslərin bir sistemə yığılaraq hər günün müvafiq proqramın hazırlanması işləri aparılır. Salam, vaxtın xeyir olsun. Burada koordinasiya mərkəzi, daha doğrusu, yəni həm gigiyenik və bütövlükdə bu təlimatla bağlı olan məsələlərin koordinatorları əyləşir. Anar Mirzəzadə Təhsil Nazirliyinin əməkdaşıdır, eyni zamanda Günay xanım Təhsil Nazirliyinin əməkdaşıdır və bizim İKT dəstək qrupu, İKT dəstək şəxsi burada əyləşir və eyni zamanda müəllimlərin təlimatlandırılması necə montaj otaqlarına necə işləmək olar, hansı dərslərin çeşidlənməsi, onların növbələrə ayrılması burada baş verir. Biz maksimum dərəcədə çalışırıq ki, şagirdlərin diqqətini televiziyadan daha çox cəlb edək və dərslərə marağını daha çox təmin edək. Bu proses biraz məsafədən olduğuna görə çətin olsa da, amma həm nazirlik əməkdaşları, həm biz maksimum dərəcədə çalışırıq ki, prosesi daha asan yolla tənzimləyə bilək və şagirdlərin marağını cəlb edək. Şagirdlərlə necədir bu? Şagirdlərlə, valideynlərlə əlaqə saxlanılırmı? Bu, onların hazırlığı necədir, yoxlanılırmı? Biz eyni zamanda virtual məktəb platforması üzərində də müəyyən fəaliyyət göstəririk. Orada da şagirdlərlə ünsiyyətimiz, onlayn ünsiyyətimiz var və istər tapşırıqlar, istər onlayn dərslər televiziyadan əlavə həm də onlayn qaydada internet üzərindən də yerinə yetirilir, icra olunur. Və maraq kifayət qədər var. Onlar bu saatlarda, yəni ümumiyyətlə asudədirlər, asudə vaxtları daha çoxdur, amma maksimum dərəcədə biz istəyirik ki, onlar asudə vaxtlarını təhsillə keçirsinlər. Sinifler üzrə hər gün dərslər keçirilirmi bu? Xeyr, bu mümkün deyil. Ümumiyyətlə, teledərslərin... Bu belə bölünüb ki, ibtidai siniflərdə oxuyan uşaqlar üçün həftədə 4 dəfə dərs verilir və həftədə 4 dəfə, hər dəfədə 3 dərs olmaq şərti ilə. Yuxarı siniflərlə isə biz hazırda 10 fənni keçirik və bu 10 fənni həftənin 2 gününə bölmüşük. Tutaq ki, əgər şagird 8-ci sinifdə oxuyursa, o dərslərə həftənin 2 günü baxır və hər dəfədə
4 yaxud 5 fəndən dərs alır. Çünki bilirsiniz, zili dərslər real dərsləri bütövlüklə əvəz eləyə bilməz. Çünki burada şagirdlə müəllim arasında interaksiya yoxdur. Öyrənmənin böyük bir hissəsi də interaksiyada baş verir. Tək məlumatın ötürülməsində deyil. Oxuyub anlamağı bacaran şagird dərslikdən də oxuyub, mövzunu anlayıb, tapşırıqları yerinə yetirə bilər. Müəllimin funksiyası fasilitasiya eləmək, çətin məqamları aydınlaşdırmaq, uşağın əvvəl keçdiklərini yadına salaraq, əvvəlki mövzu ilə indiki mövzu arasında əlaqə yaradaraq, onda bir beyin genişlənməsinə nail olmaqdır. Zili dərslərin çəkilməsi kənardan asan görünsə də, əslində uzun bir prosesdir. Bu, müəllimlərin seçilməsindən başlayıb, müəllimlərin dərsə hazırlanması, bu hazırlıq prosesi ilə bağlı konsultasiyaların aparılması, sonra burada operator otağında iki rakursdan dərsin çəkilməsi və sonradan montaj otağında çəkilmiş dərslərin montaj olunması və bütün xırda qüsurların aradan qaldırılması ilə başlayır və son nöqtə bu otaqda vurulur. Burada bizim iki ən peşəkar operatorlarımız fəaliyyət göstərir. Onların işi ayrı-ayrı çəkilmiş kiçik rolikləri, kiçik dərsləri siniflər üzrə və dərs cədvəlinə uyğun qruplaşdırmaqdan ibarətdir. Layihənin başladığı vaxtdan etibarən məktəbdə birinci gündən işlər gedir və mən də burada məktəb rəhbəri olaraq iştirak edirəm. Eyni zamanda məktəbimizin 26 müəllimi tele dərslərdə çəkilib artıq. Məktəbin texniki heyəti də burada hər gün işdə səfərbərdirlər. Düşünürəm ki, həqiqətən də bu layihə şagirdlərə böyük bir töhfə verir. Qeyd etsək ki, tele dərslər ilk olaraq ilə Azərbaycanda başlanılıb, bu Təhsil Nazirliyinin çox uğurlu bir layihəsidir və bu layihədə də iştirak etmək məktəb olaraq bizim üçün böyük bir şərəfdir, etimaddır. Çalışırıq ki, əlimizdən gələn kömək edək.